Bu Gülçenin avtomobil idmanına ilk gəldiyi zamandır, 2006'dır. Yəni 2006'da biz ilk dəfə Türkiyədə 25 kiçik adam projesinə qatıldıq. Orada 137 uşağın arasından Gülçen həmin bu 25-liyə düşdü. O vaxt əlbəttə heç kimin ağına gəlməzdi ki, bu kartingdən kimsə gəlib formaya çatacaq. Peşəkar avtomobil idmanına karting yarışlarından başlayan Gülseyn Abdullayevin atası oğlunun bütün yarışlarında iştirak edib. Bu fotogüşədə Gülseynin kariyerasında ilk çıxışlarından başlayaraq bütün yarışlara aid şəkillər sərgilənir. Toğrul Abdullayev deyir ki, nə qədər çalışsa da oğlunun yarışlarına soyuqqanlı yanaşa bilmir. 8 yaşından sadə yarış avtomobillərində sürət yarışlarına qatılan gənc pilot bu vaxta qədər Türkiyə, Amerika Birləşmiş Ştatları, Fransa, İtaliya, İspaniya və digər Avropa ölkələrində karting, Formula Golf və Formula 3 avtomobil yarışı kateqoriyalarında çıxış edərək böyük uğura imza atıb. Ən böyük mükafatı isə 2012-ci ildə Gənclər və İdman Nazirliyi tərəfindən təqdim olunan ilin ən gənc idmançısı adını qazanması olub. Bu mükafata Gülseyn karting idman növü üzrə çıxışlarına görə 15 yaşında təltif edilib. 2012-ci ildə İdman Nazirliyi tərəfindən ilin ən gənc idmançısı seçilmişdim. Məsəl üçün odur və yaxud da bu kubuqdur. Çünki bu kubuq mənə David Coulthard tərəfindən verilmişdi. Məşhur Formula 1 pilotu. Red Bull Kart Fight adlı yarışı qazanmışdım Azərbaycanda və İtaliyada Azərbaycanı təmsil etməyə getmişdim dünya finalında. 2012-ci ildə İtaliyada Kart Fight yarışlarında birinci yer qazanan həm yerlimiz üçün mükafatı məşhur Şotlandiyalı pilot David Coulthardın təqdim etməsi böyük stimul idi. Onun kariyerasında ilk formula yarışları isə Formula Golf 1000 kateqoriyasında baş tutub. Bu ilin əvvəlində Birləşmiş Ərəb Əmirliklərinin Dubai şəhərində keçirilən Formula Golf yarışlarının 8 seansında Gülseyn 2 dəfə birinci, 3 dəfə ikinci və 1 dəfə üçüncü yeri qazanıb. Qalan 2 seansda isə gənc pilotumuz qəza keçirib. Bu cür qəzalar isə onun kariyerasında ilk hallardan deyil. Gülseynin atası oğlunun bundan əvvəl yarışlardakı uğursuzluqlarını bu cür şərh edir. Bu Macaristanda Avropa çempionatı zamanıdır. 35 adam ilk birdən finala çıxmışdı. Bax, burada görə bilərsiniz ki, nə qədər çox pilot çıxıb və ilk yarışı Gülseyn 9-cu yerdə bitirdi. Bu, əlbəttə, böyük nailiyyət idi Avropa çempionatı üçün. İkinci yarışda onu vurdular. Yəni, mən deməyim qəsdən vurdular, çünki vuran pilota cəza verdilər, onu çıxartdılar. Siz dərhal xəbər tutdunuz qəza olanda, yoxsa sonra da bildiniz? Mən tribunadan baxırdım. Bu yarışlarda bütün, yəni böyük bir alanda keçirilir yarış. Hər nöqtəni görmək mümkün deyil. Amma mən görüb, mən ora gələnə qədər artıq məndən qabaq həkimlər gəlmişdilər, yardım göstərmişdilər. Şükür ki, bir şey olmadı, yəni sağ-salamat qurtardı. Bir neçə saat yüksək sürətlə yarış avtomobilini idarə etmək asan iş deyil. Yaxşı nəticə əldə etmək üçün psixoloji hazırlıqla yanaşı fiziki hazırlıq da olmalıdır. Çünki sağlamlığında hər hansı bir problemi olan iştirakçılar yarışa buraxılmır. Odur ki, gənc pilot günün müəyyən hissəsini trenajor zalında keçirir. Formula 1 yarışlarını uşaq yaşlarından izləyən Gülseyn hazırda Formula 1 Avropa Grand Prix-sinin rəsmi elçisidir. Azərbaycan kimi bir ölkənin bir Grand Prix təşkil etməsinə və Formula 1-in hal-hazırda bu il 21 dənə Grand Prix-si olacaq və onlardan da çoxu, yəni haradasa hamısı inkişaf etmiş ölkələrdə, inkişaf etməkdə olan ölkələr azdır orada və bu həmin o 21 ölkənin arasında da yəni Amerika kimi, Böyük Britaniya kimi, İtaliya kimi, İspaniya kimi ölkələrin yanında Azərbaycanın da bir Grand Prix təşkil etməsi, yəni bu ölkələrə qarşı bu ölkələrdən heç də geri qalmadığını göstərir. Gülseyn Abdullayev hazırda ölkəmizi Formula 3 kateqoriyasında təmsil edən yeganə Azərbaycanlı pilotdur.